Bir daha hoş gördük hörmətli tamaşaçılarımız. Baku TV'de haber vaxtıdır. Saat 12 buraxılışı efirdədir. Ceyhun Bayramov Washington'da səfərdədir. Ermənistanla sülh məsələsi gündəmdədir. Təfərrüatı bir qədər sonra təqdim edəcəyik. Başlayırıq saatın əsas haber başlıqlarından. COP29 iştirakçılarına viza ödənişsiz olacaq. Beynəlxalq tədbirə görə Azərbaycana giriş sadələşdirilir. Bakı şəhər icra hakimiyyətində müşavirə keçirildi. İki icra başçısına ciddi xəbərdarlıq edildi. Dədə babadan biz görmüşük ki, toy eləmirlər. Məhərrəm ayında niyə toy etmək olmaz? İndi isə təfərrüatı ilə Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov, erməni həmkarı Ararat Mirzayan və Amerika Birləşmiş Ştatları Dövlət Katibi Antony Blinken arasında üçtərəfli görüş olacaq. Bu barədə Ermənistan Xarici İşlər Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, görüş iyulun 10-da Vaşinqtonda keçiriləcək. Qeyd edək ki, Nazir Ceyhun Bayramov Amerika Birləşmiş Ştatlarında səfərdədir. Bu arada Matthew Miller Azərbaycanla Ermənistan arasında münasibətlərdən danışıb. Bildirib ki, Ağ Ev adı çəkilən ölkələr arasında diplomatik nizamlanma üzərində işini davam etdirir. Bu arada Xarici İşlər Naziri Ceyhun Bayramov Vaşinqtonda keçirilən NATO samiti çərçivəsində NATO baş katibinin Cənubi Qafqaz və Mərkəzi Asiya regionu üzrə xüsusi nümayəndəsi Xavier Kalamina ilə görüşüb. Nazirlikdən bildirilib ki, görüşdə Azərbaycan NATO tərəfdaşlığının müxtəlif aspektləri, o cümlədən enerji təhlükəsizliyi, mühüm infrastrukturun mühafizəsi, hərbi təhsil və təlim, humanitar mina təmizləmə məsələləri müzakirə edilib. Azərbaycan-Ermənistan sülh prosesi, regional və beynəlxalq təhlükəsizlik vəziyyəti və çağırışlar da gündəmdə olub. Ölkəmizdə keçiriləcək COP29-a 4 ay qalıb. Beynəlxalq tədbirlə bağlı hazırlıq işləri sürətlə gedir. Hətta toplantıda iştirak üçün ölkəmizə gələn qonaqlara veriləcək viza ödənişsiz olacaq. Lakin burada bəzi şərtlər var. BMT-nin İqlim Dəyişmələri üzrə Çərçivə Komissiyasının Tərəflər Konferansının 29-cu sessiyasında iştirak üçün qeydiyyatdan keçən bütün tərəflərə ödənişsiz elektron COP29 xüsusi viza xidmətləri təqdim ediləcək. Xatırladaq ki, Azərbaycana xarici ölkələrdən səfər edən bütün iştirakçılar üçün viza tələb olunur. COP29 xüsusi vizası birdəfəli giriş vizası olacaq. Əgər iştirakçı Azərbaycanı tərk etmək və beynəlxalq tədbirlərin keçirildiyi müddətdə yenidən ölkəmizə geri qayıtmaq istəsə, Birləşmiş Millətlər Təşkilatının İqlim Dəyişmələri üzrə Çərçivə Konvensiyasının qeydiyyat nömrəsindən istifadə edərək və daha əvvəl keçdiyi prosesi təkrarlayaraq COP29 xüsusi vizası üçün yenidən müraciət etməli olacaq. Qeyd edək ki, tədbir və sessiya öncəsi görüşlər üçün Azərbaycan ərazisinə səfər edən bütün xarici iştirakçıların pasportlarının etibarlılıq müddəti Azərbaycana daxil olduqları tarixdən ən azı 6 ay sonrakı müddət üçün etibarlı olmalıdır. Bundan əlavə iştirakçıların qeydiyyatı Birləşmiş Millətlər Təşkilatının İqlim Dəyişmələri üzrə Çərçivə Konvensiyasının onlayn qeydiyyat sistemi vasitəsilə təsdiqləndikdən sonra onlara həmin qeydiyyatı təsdiqləyən elektron poç vasitəsilə viza üçün müraciət linki göndəriləcək. Orada icazə verilmə tarixi qeyd ediləcək və bu viza cari ilin noyabrın 30-una qədər etibarlı olacaq. Viza sahibləri Azərbaycana bu tarixdən əvvəl daxil olmalıdırlar. Xatırladaq ki, ölkəmiz qeydiyyatdan keçən iştirakçıların Azərbaycana rahat girişini təmin etmək məqsədi ilə COP29 viza müraciət sistemini yaxın zamanda təqdim edəcək. Davam edirik. Avropa İttifaqının rəhbərliyini sərt şəkildə tənqid edən, hər zaman müstəqil addımlar atan Macaristanın başnaziri Viktor Orbana Türk dünyasına xüsusi rəğbət bəslənilir. Məhz onun cəsarətli açıqlamaları Viktor Orbanın qərbdə ipə sapa yatmayan siyasətçi kimi tanınmasına səbəb olub. Hətta qərb dövlətləri Rusiyaya sanksiyalar tətbiq edəndə Macaristan əksinə bu ölkə ilə əlaqələri kəsmədi. Viktor Orban bu sanksiyaların mənasız olduğunu bildirdi. Onu Türk dünyasında çox sevirlər. Ancaq Avropa İttifaqının rəhbərliyi ona asi, ipə sapa yatmayan müttəfiq kimi baxır. Cəsarətli açıqlamaları, müstəqil mövqeyi onu Avropanın digər liderlərindən fərqləndirir. Macar xalqı onu Sovet sisteminin çöküşü ərəfəsində, vaxtilə kommunistlər tərəfindən edam edilən insanların xatirəsi ilə bağlı etdiyi silsilə çıxışlarla tanıyır.
Macaristan siyasətində dik duruşu, alovlu nitqləri, orta və aşağı sinifə duyduğu sevgi Viktor Orbanı hakimiyyət pilləsinə qaldırıb. O, Amerika Birləşmiş Ştatlarının Avropanın işlərinə müdaxiləsinə şiddətlə qarşı çıxır. İttifaqın müstəqil və bərabər hüquqlu bir təşkilat kimi güclənməsini istəyir. Eyni zamanda ittifaq rəhbərliyinin də Macaristanın daxili işlərinə müdaxiləsinə qarşıdır. Macar milli kimliyinin qorunmasına çalışır. Orbanın hakimiyyəti dövründə Macarların tarixinin öyrənməsi istiqamətində xüsusi araşdırmalar başlayıb. Eyni zamanda məktəblərdə Macar tarixinin öyrənilməsinə də xüsusi diqqət ayrılıb. Viktor Orban Macarların Hun İmperatoru Attila'nın soyundan gəldiyini və türklərlə qohum olduğunu bildirib. O, Avropanın Mərkəzi Asiya ilə yaxın əlaqələr qurmasını dəstəkləyir. Orban hakimiyyətə gəldiyindən dərhal sonra Türkiyə və Qırğızıstanla strateji müttəfiqliyi haqqında müqavilələr imzalanıb. Macar Başnazir Dünya Bankı və Beynəlxalq Valyuta Fondu kimi qurumları sərt şəkildə tənqid edir və Türk Maliyyə Fondunun yaradılması ideyasını irəli sürür. Orbanın Brüsseli qıcıqlandıran əsas təşəbbüsü isə V4 ölkələri. Macaristan, Polşa, Çexiya və Slovakiya ilə Türk Dövlətlər Təşkilatı arasında əlaqələrin yaradılması və iki ittifaq arasında sıx müttəfiqlik münasibətlərinin qurulmasıdır. Avropa İttifaqı Macaristanın bu təşəbbüsünə sərt reaksiya göstərib və Brüsselin həmin Avropa ölkələrinə göstərdiyi təzyiq nəticəsində 2022-ci ildə keçirilməsi planlaşdırılan görüş baş tutmayıb. Orban hökumətinin xarici ticarətdəki əsas tərəfdaşı Türkiyədir. İki ölkə arasında ticarət həcmi 3 milyard dollardan yuxarıdır. Macar və Türk bankları arasında xüsusilə sıx əməkdaşlıq yaradılıb və onlar bir-birinin biznes layihələrinə yaxından dəstək göstərirlər. Eyni zamanda Budapeşt Türkiyənin artan müdafiə sənayesi gücünə də xüsusi maraq göstərir. Brüsseldən gələn bütün etirazlara rəğmən Türkiyənin istehsal etdiyi yeni nəsil silahlarla yaxından maraqlanır. Öz ordusunu gücləndirmək üçün müstəqil addımlar atır. Macaristan eyni zamanda digər qərb dövlətlərindən fərqli olaraq Rusiya ilə əlaqələri kəsmir və Moskvaya qarşı sanksiyaların mənasızlığını vurğuluyor. Eyni zamanda Macar hökuməti Ukraynaya humanitar yardım göstərir, bu ölkədən olan qaçqınlara öz ərazisində sığınacaq verir. Macaristanın müstəqil siyasəti onu Avropanın ən qüdrətli dövlətlərindən birinə çevirib. Orban öz mövqeyi ilə ittifaqın imperialist məqsədlərini ifşa edir və Macaristanın gələcəyini daha güclü əsasları olan təşkilatda, Türk Dövlətləri Təşkilatında görür. Brüssel onun Türk dünyası və Rusiya-Ukrayna münaqişəsi ilə bağlı mövqeyinə düşmən münasibət göstərir. Viktor Orban hazırda Avropa İttifaqı rəhbərliyinin ən sevmədiyi siyasətçilərin başında gəlir. Müstəqil iqtisadiyyatın qurulması üçün çalışır. Bu məqsədlə kənd təsərrüfatının dirçəldilməsinə xüsusi önəm verir, bu sahədə kollektivləşməni dəstəkləyir. Orban hökumətinin dövründə Macaristanda ağır sənaye də sürətlə inkişaf edir. İqtisadi və hərb göstəricilər onu deməyə əsas verir ki, Macaristan sürətli şəkildə yüksəlişdədir. Brüsselin bütün narazılıqlarına baxmayaraq, görünür ki, Macar xalqı da onun siyasətini dəstəkləyir. Əks halda Orban 2010-cu ildən bəri keçirilən hər seçkidə qalib gəlməzdi. Bakı şəhər icra hakimiyyətində geniş müşavirə keçirilib. İclasda bir sıra məsələlər müzakirəyə çıxarılıb. Bu zaman Xətay və Yasamal rayon icra hakimiyyəti başçılarına ciddi xəbərdarlıq edilib. Bakı şəhər icra hakimiyyətində paytaxt rayon icra hakimiyyətlərinin və şəhərin təsərrüfat xidmətləri rəhbərlərinin iştirakı ilə geniş müşavirə keçirilib. Qurumun mətbuat xidmətindən verilən məlumata görə, müşavirədə son vaxtlar aparılan geniş miqyaslı işlər müzakirə olunub. Qeyri-yaşayış obyektlərinin, fasadlarının və hasarların vəziyyətinin qeyri-qənaətbəxş olması ilə əlaqədar Xətayi və Yasamal rayon icra hakimiyyətləri başçılarına ciddi xəbərdarlıq edilib. Qısa müddətdə bu sahədə dönüş yaradılması ilə bağlı tapşırıqlar verilib. Artıq ölkəmizdə Məhərrəm ayı başlayıb. Məlum olduğu kimi, ənənəyə uyğun olaraq Məhərrəmlikdə Azərbaycanda toylar keçirilmir. Hər il olduğu kimi, indi də ayın başlaması ilə ənənəvi olaraq toy edəkmi, etməyəkmi sualı ətrafında müzakirələrə də start verilib. Bir çoxları bu dövrdə toy məclisinin təşkilinin günah olduğunu hesab eləyir, digərləri isə bunun əksini düşünürlər. Bəs əslində necədir? Növbəti sujetimiz bununla bağlıdır. Məhərrəmli ayında toy eləyərsiniz? Mənim dini inancıma görə xeyr eləmərəm. Amma bu, başqasının da eləməməyi mənasına gəlmir də. Yəni, istəsə eləyə bilər. Hi
Hicri qəməri təqvimi ilə iyulun 7-sindən dünya müsəlmanlarının bir qismi üçün məhərrəm ayı başlayıb. Ölkəmizdə də vətəndaşlarımızın bir hissəsi bu ayı məhz matəm hesab etdiyi üçün toy nişan kimi məclislər etməkdən imtina edir. Matəm ayıdır. Dini matəm ayında məhərrəmdə toy olmaz. Toy olsa gedirsin? Xeyr. Məncə olmaz. Çünki bu məhərrəmlik ayı adət ənənələrə görə hələ alınır ki, düşünməzliyi olar. Ənənə ilə dedə-babadan biz görmüşük ki, toy eləmirlər. Bir səhv eləmirlər. Əməl eləməsən də, əməl eləyənlərə qarşı hörmət olmalıdır, ona görə eləməməlisin. Mən olsam, məsələn, toy edərdim bu ayda. Xoşbəxtliyinizə maniə yaratmaz bu? Məncə yaratmaz, xeyr. Yəni, mənim baxış bucağım bu yöndədir. Bəziləri bu ayda toy büsat etməyi adi hal hesab etsə də, məhərrəmlik vaxtı şadlıq saraylarında durğunluq müşahidə edilir. Şadlıq evinin inzibatçısının sözlərinə görə, vətəndaşların bir çoxu bu ayda nəinki toy etmək, hətta toyun vaxtını belə danışmağın uğursuzluq gətirəcəyini düşünür. Sentyabrın 5-inə qədər davam edir. Yəni, 5-inə qədər heç kim toy eləmir. Nəinki toy eləmək, heç toy danışmağa belə məhərrəmlik ayında, ilk 10 günündə getmirlər. Bizə müraciət edən olsa ki, məhərrəmlikdə mən toy edirəm, bəlkə qiyməti nəzərə alaraq, ancaq olmur axı, məhərrəmlikdə müraciət edən olmur. Demək olar ki, toylarımız yoxdur, gəlib yazılanlar azdır, kimsə gəlib yazılanda da biz toyla bağlı endirimlər edirik. Bir də toylarımız açılacaq, sentyabrın 6-sı, 7-si, 8-i, bax bu aylardan toylarımız davam edəcək. Qafqaz Müsəlmanları İdarəsinin əməkdaşı ilahiyyatçı Samit Quliyev bildirir ki, İslam dinində və şəriət nöqteyi nəzərindən toy mərasimlərinin keçirilməsi qadağan olunmayıb. İslam tarixində Məhərrəm ayının xüsusi əhəmiyyəti vardır. Çünki Məhərrəm ayında bir çox mühüm hadisələr baş vermişdir. Bu mühüm tarixi hadisələrdən biri də Əziz İslam Peyğəmbərinin sevimli nəvəsinin Məhərrəm ayında, Aşura günündə, yəni Məhərrəm ayının 10-cu günündə şəhid edilməsidir. Ən çox verilən suallardan biri də Məhərrəm ayında toy etmək olarmı, şənlik keçirtmək olarmı kimi sualı ilə qarşılaşırıq. İslam fikrində xüsusi bir gün yoxdur ki, həmin gündə toy etmək, şənlik keçirtmək qadağan edilsin. Bəs bu toyların təxirə düşməsi, şənliklərin keçirilməsinin müəyyən mənada azalmasının əsas səbəbinin mahiyyətini axtardıqda görürük ki, illərdir, əsrlərdir ki, Peyğəmbər və onun ailəsinə məhəbbəti olan insanlar İmam Hüseyn əleyhissalamın hörmətini saxlayır. Bu Məhərrəm ayı boyunca Məhərrəm ayının 10-da şəhadətə yetmiş Həzrət Hüseyn əleyhissalamın hər il simvolik olaraq 40 mərasimi, yəni müsəlman dünyasında ərbəyin kimi tanınan bir mərasim də qeyd olunur. Araşdırmamızdan məlum oldu ki, bir qisim müsəlman üçün ən ağır ay sayılan məhərrəmlikdə toy büsat etmək nə İslamda, nə də qanunvericilikdə qadağan edilmir. Belə ki, bu sadəcə bir inanc məsələsidir. Bakının mərkəzi küçəsindən danışacağıq. Kimdən soruşsan, Bakının mərkəzinin Yatarqovu ya da Dənizkənarı bulvar olduğunu deyir. Bəs görəsən, bu nə dərəcədə həqiqətdir? Əməkdaşlarımız bununla bağlı araşdırma aparıb, izləyək. Bütün turistlər, bütün hamı bura gəlir. Azərbaycan dilində, Bakı deyiləndə də ağlaq sırası Tarqovu gəlir, çəhəri şəhər gəlir. Sizcə şəhərin mərkəzi haradır? Tarqovu. Niyə, nə əsasən? Ona əsasən ki, şəhərin ən gözəl yerlərindən biridir. Gələn cəmat məhz buranı görmək istəyirdi. Həm dənizə yaxındır, həm də belə restoranlar da daha əlverişlidir, yaxındır. Ona görə buranı üstünü tutulur. Mənim üçün şəhərin mərkəzi Nizami küçəsi ola bilər. 28 may metrosundan başlayaraq sahil metrosu da daxil olmaqla məncə şəhərin mərkəzi sayıla bilər. 28 may, hər yerə yaxın. Məsələn, biz özümüz orada qaldıq, bura 5 dəqiqə, sahilə 5 dəqiqə, bulvara 5 dəqiqə və s. Siyasi cəhətdən bayraq meydanıdır, ancaq əhalinin sıx olan gəliş-geciş yeri ilə Tarqovudur. Səsləndirilən fikirlər müxtəlif oldu. Bəs şəhərin mərkəzi haradır və hansı meyarlara görə təyin olunur? Bütün dünyada belə qəbul olunub ki, hər bir şəhərin mərkəzi nöqtəsi onun mərkəzi poçtunun yerləşdiyi yerdir. Bakıda da elədir, Londonda da elədir, Parisdə də elədir, Moskvada da elədir. Bütün dünyada bu dünya üzrə qəbul olunmuş bir parametrdir. Bütün ölçülər o nöqtədən götürülür. Misal üçün, Bakıdan
Moskvaya olan məsafə o nöqtədən götürür. 3000 kilometrə yaxın. Bakı ilə Gəncə arasında olan məsafə o tras uzunluğu ilə deyil. Bakının mərkəz hissəsindən Gəncənin mərkəzi poçt binasına qədərdir. Belə hörmətli tamaşaçılarımız bu saata çatdıracaqlarımız bu qədər. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace Peki vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekomda 10-cu, Citynetdə 18-ci, Connectivity-də 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda. Ailə TV-də isə IP yayımında 66-cı, rəqəmsal yayımda 16-cı, analog yayımda isə 13-cü kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır, axtarış verməklə kanalımızı tapıb bizi izləməyə davam edin. Təkrar görüşənədək özünüzə yaxşı baxın.